Mən utanıyam sənə deyəm kişi. Sən öz adını qoymusan kişi? Heç utanmıyorsan? Olan kişi demeyə ayvatdan qoxa. Mən öyüdə ayvat mən dediğimdən yarım santını önüne geçsə buyam gözləyət şey olcuna. Xuşunat deyə ağa döktü. Doğudan deysən buna. Baba ben kişiye kişi deyiblər. Kişinin cümənin səsi gəldi öyüdə ayvat gəl titim titim titirir ya. Bir dənə sücü. Yaman döktü. Ha? Sən gələ ayvatdan qorxmayasan. Sözün düzü mən ona göre gelmişim döktüre ayvattan korkuyor mu? Bek korkuyor. Kulak asla benim sözlerime. Kişi gerek ayvattan korkmuyor. Yemedin en ne var? Kişi gerek ayvatın yanında usta var ola. Ne ola? Usta var da benzi yani bek ola. Yok ki. A döktü. Bəli. Bir tane sual. Sen aslan ayvattan korkmuyorsan? Ha? Korkmuyorsan aslan ayvattan? Yok aslan korkmuyorum. Doğudan değilsen bu cibi iş olmaz. Korkmuyorum da ben ha korkmuyorum. Ağa mene dövdet neci korkmuşsan? Bir şey ki aynı melodi diyem çeş. Niye korkum ben hayattan? Ha? Git davalı abi yaz. Demeyeyim kalanım bile o mühim daha kalan. Git davalı abi. Git. Bildim ya. Ben sen hem işe... Git davalı abi yaz. Vururam bimaristanlı olaysan. Ha git davalı abi yaz. Git. Demeyeyim kalanım. Ben senden gene çıkardıyam, ben senden yüzeriyam. Gene bir ayvadım geç olmasa bir üstüne kışkıram. Davalı abi. Ay doktor. Bəli. Hanımı zəhr ettiğin gelende bez meyve gelsin. Çeş mi sen? Ne deyin? Ha? Ne deyin? Denen deyin çeş. Çeş. Biliyorum. Ben elle demem ha, öyle mene desem meyve al mı? Biliyorum, yaz. Olay yaz. Demeyin. Davamı yaz, vururam elimi şüpheyem de o, davamı yaz. Onun da həvəzinə bir gedəyir xətt iləsin, o nə xətt idi yazısan. Bilmə. O nökəyəm var bir dənə bu yekətdə, onun xətti sənkindən deşə. Əmizəm, mən bilə o dava yazıyam. Yaxıcı? Yazsın. Fəqət bilə o bir dənə iğnə bu yazıyam. Bu idin nə dəyim? İğnə qolundan bu yazıyam. O bir heç konəndəydi. Bu vitamindir. Niyə yazdın? Mən də ayvat deyirəm, abi də o deyəm çəkmi, nə olur? O çəkim. O iğnə çoğudan çıxsa bitmir, o nə əşiyorsan, çıxan lazım. Tutamışam valla bu. Ondan üç dənə qovaqlı, o su var mı ola bu çoxda? Qolu qoza? Qolum nə veysən? Bəli, bəli. Hancınla? Hə, giləmi, hansını, hə. Yaxdı. Sən belə gömbə ne edirsən? İğnə bu ya. Bəbi bu, dəşə ola bu ya, naxı yoxumdur, məvaddım qutarmışam. Baba, ciddi fonu qoymam, bu ciddi... Baba, deyəm yoxumdur, məvaddım, abi, ne bilirsin? Sən özünüz deyirsiniz, bak, kolaydan adam mərizdir. Deyəm yoxumdur, ciddi fonu... Yoxumdur, baba, ciddi fonu ne var? Allah! Deyəm mə? Yama dehti. Ha? Yaxdı qıçımdan uymadır. Zəhmət, lan o. Ha döktü, iğnə vurmağın, döktülüğün, bak toba bitümüne dəyməz. Amma bu ciddi ufonun çok fəkər. Gəm ha döktü, ağzın batı, bin də qıçımdan vurur. Baba, dinmə, yaxdı. Bəni, ayvat purucu. Yer, qabavı yer, baba. Qabavı yer, gözüm yarıb mənə kişilikdən dəmməyir, çəş. Adam da bilir. Yaxdı. Ha döktü, bunun qanı vuruyor.